Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist İlkin Əhmədov onu efirə bırakmayan Rövşanə Bektaşını sərt tənqid edib. O, olaya özel açıklamasında bu fikirleri səsləndirib. Bırakma, dəniyinəyim. Biraz gecikmişdim. Məni verilişə saat 9'a çağırmışdılar. Səhər tezdən tıxac olduğu üçün verilişə 25 dəqiqə gecikdim. Dedi ki, efirə bırakmıram. Mən də sakitcə dedim ki, lap yaxşı, o qadındır da, danışsın. Mən ona nə deyəcəyəm? Xalqın adından danışmasın. Özünə qarşı bunu hörmətsizlik hesab edə bilər. Bəlkə də hörmətsiz bir insandır. Amma xalqın adından umumi olaraq televiziyanın adından danışmağa haqqı, cəsarəti yoxdur. Qadın olmasaydı onunla başqa bir istiqamət götürərdim. Və cavabını da yaxşı alardı. Sadəcə başından böyük danışmasın ki, ilkin xalqa, dövlətə hörmətsizlik edir. Səsini kəssin, otursun yerində. Mənə deyiblər saat 9'da verilişə gələrsən. Əslində getmək istəmirdim. Sonra dedim ki, əşi yox, hörmətsizlik olmasın. Birinci saat 8'də dedilər. Dedim yox, qeyri-mümkündür. Gecikə bilərəm. Səhvimdir, günahımdır. Neyinəyə bilərəm? Onun efirində istifadə etərək başından böyük danışması düzgün deyil. Bunun cavabını çox pis verə bilərsən. Bu ölkə televiziya yiyəsiz deyil. Televiziyada ağzına gələni danışırsan.